Qardaş, bir daha başqa bir sual verim məsələ. Əlhamdülillah. Yəni onlardan hər şey bəlli oldu. İndi yəni sırf heç birini etməyəndən deyək də, məsəl üçün, o ki, nə heç bir namaz qılmayan. Məsəl üçün heç bir namazı qılmayan var idi. Onlarla biz müamiləyiz. Biz bayaqlarım küfürdən yəni danışdıq. Şey, sonra etiqaddan deyik. Sələfin minhəcində nəyi demək, nəyi deməmək, kimə şey olmaq, kimə olmaq. Aydın bəllidir. Yəni, istəyərdim ki, o barədə də elə belə, mən əlhamdülillah, yəni, azdan çoxdan, yəni, belə bəlli deyilsə, azıqlar, bir azın bəlli olmayanlara da bəlli olurlar. Yəni, bəlkə bizə də qaranlıq məqamlar var, bizim üçün də qaranlıq bəlli olmayanlar. Ümumiyyətlə, namaz qılmayan, yəni, fikir kitablarında bu, hükmü tərk-i salah gedir, yəni, namazı tərk edən hükmü. Təbii ki, namazı tərk edən hükmü deyəndə bizim dildə biraz başqa cür səslənir. Yəni, tərk edən hükmü, yəni ki, qılıb yəni, tərk edən. Yox, bu əslində belə deyil, dəxli yox. Yəni, onunla tərk edən. Dəxli yox. Yəni, namazı qılıb tərk edib, yoxsa namaz ümumiyyətlə qılmayıb, söhbət bundan gedmir. İnsan namaz qılmır, dəxli yoxdur. Təkfir edən, lap bir dənə namazı da bilə-bilə tərk etdiyinə qoyar təkfirliyib. Yəni, bir insan hal-hazırda namaz qılmır, heç bir şəri üzrü olmadan. Yəni, qadındır, ay başıdır namaz qılmır və s. və ilə axır. Heç bir şəri üzrü olmadan insan namaz qılmır. Bir gün, iki gün, bir il, iki il ümumiyyətlə qılmır, bu önəmli deyil. Fakt qılmır. Bu insanın hükmü nədir? Namaz qılmayan hükmü nədir? Və ümumiyyətlə bir şey deyim ki, Sələf, əhlüsünnə alimləri icma eləyib bu məsələdə ki, bir şəxs namazın vacibliyini inkar eləsə və ya orucun və ya zəkatın ümumiyyətlə şəriətdə etiqad edilməsi zəruri olan məsələlərdə hər hansı birini inkar etsə və onun bu inkarı cəhalətə dayanmasa, inadına dayansa, o insan kafirdir. Amma etiqad edir, namaz qılmır. Namaz qılmayan, yəni bu halda namaz qılmayan şəxs kimdir? Bu məsələdə alimlərin iki nə rəyi var. Sələflərdən, əhl-i sünnətin alimlərindən bəziləri deyiblər ki, namaz qılmayan müsəlmandır. Və bəzilər deyiblər ki, namaz qılmayan, namaz qılmadığına görə təkfir edilir və o kafirdir. Məsələn, Əbu Hanifə rəhməhullah, amma cümhur ulamanın rəyi, yəni alimlərin çoxluğunun rəyi, odur ki, namaz qılmayan kafir deyil. Alimlərin çoxluğunun rəyi budur. Məsələn, Əbu Hanifə rəhməhullah və ümumiyyətlə, Hənəfi məzhəbində olan alimlər, böyük fəqihlər və müçtəhidlər, Əbu Yusuf, Muhammed Şeybani, İmam Zufər, Əbu Davud Ət-Tayi, İmam Tahavi, İmam Alusi, Aliyyül Qari və qeyrləri. Həmçinin İmam Malik. Və Məliki məzhəbində olan alimlər, tox ki, İmam Qurtubi, təfsirçi və fəqih İbn Abdülbər və qeyrləri. Və ya İmam Şafi, rəhməhullah və Şafi məzhəbinin fəqihləri, İmam Beyhəqi, İmam Muzəni, Suyuti, İbn Həcər, Nəvəvi, İbn Kəsir, İmam Zəhəbi və qeyrləri. Yəni, Hənəfi, Şəfi və Məliki üləması bu rəydədir ki, namaz qılmayan və ya qılıb tərk edən, indi bizim dinlə desək, namaz qılmayan kafir deyil. Fəqət Həmbəli alimləri deyiblər ki, namaz qılmayan kafirdir, hamılıqla yox. Həmbəllərin bir qismi. Bir qismi isə deyib kafir deyil. Hətta həmbəllər içlərində bölünür. O da İmam Əhmədin özündən bu məsələdə iki rəy gəlir.
bir rəyində usulü sünnədə namazı tərk edəni təkfir etsə də, tələbəsi müsəddədə yazdığı məktubunda namazı tərk edəni kafir görmür. Ona görə Hənbəli alimlərindən böyük fəqihlər olub, Əl-Muğni kitabının müəllifi İbn-i Qudamə kimi və ya hamıya məruf olan Şeyxülislam İbn-i Rəcəb və ya Şeyx Muhammed İbn-i Abdülvahab kimi Hənbəllər və qeyirləri namazı tərk edəni kafir görməyiblər və İmam Əhmədin orayını götürüblər və Hənbəllərin başqaları isə namazı tərk edəni kafir görüb. Ona görə bu məsələdə sual verəndə Şeyx Fovzana, hansı ki Şeyx Fovzan hansı ki Şeyx Fovzan özü namazı tərk edəni kafir görür. Yəni namazı tərk edəni kafir görən alimlərdəndir və bu rəydədir. Və Şeyxin özünə sual verəndə ki, Şeyx namazı tərk edən nə sayılır? Şeyx Fovzan Hafizəhullah buyurur ki, bu məsələdə üləma ixtilaf eləyib və bəzi alimlər təkfirləyib və bəzi alimlər təkfirləməyib. Və gör, nə deyir? Fovzan, Rahman, Hafizəhullah özü namazı tərk edəni təkfir edir və deyir ki, alimlərin cümhuru, əksəriyyət bu rəydədir ki, namazı qılmayan kafir deyil. Fəqət mən namaz qılmayanı kafir görənlərin rəyindəyəm və bu rəyi daha racih görürəm. Bu fikir bir ixtilafdır və hər iki tərəf də Quran və sünnədən bəzi dəlillərə dayanır və İbn-i Qeym Rəhməllərin bu arada kitabı var, Kitab-ı Sələ və Hukm-ı Tarikihə, namaz kitabı və onu tərk edən hükmü. Bu, o kitabda hər iki tərəfin münaqişəsini, dəlillərini gətirir. Fəqət özü müstəqil rəy verməkdən çəkinir. Və ona görə Saudiya müftisinə Abdüləziz Əli Şeyxə sual verəndə ki, namazı tərk edən hükm barəsində Şeyx deyir ki, bu məsələ sadə məsələ deyil və misal gətirir İbn-i Qeym Rahmanullahın halını. Hansı ki, İbn-i Qeym Rahmanullah Şəmsüddin, dinin günəşi idi. Alimlər onu belə adlandırırdılar ki, dinin günəşi elmdə o cür parlaq idi. Şəmsüddin, təsəvvürlə. Kitab yazıb müstəqil namazı tərk edən hükm barəsində və hər iki tərəfin dəlilləri və münaqişələrini gətirir. Və bu məsələnin hər yönünü bilir və özü müstəqil ortaya rəy qoymaqdan çəkinib və Abdüləziz Əli Şeyx deyir ki, görün, məsələ necə ciddidir. Hətta İbn Qeyyim müstəqil rəy deməkdən çəkinib və hər iki tərəf də bəzi dəlillərə dayanır. Və o dəlillərdən biri söhbət gedir namazı tərk edəni kafir görənlərdən. Namazı tərk edəni kafir görən alimlər Quran və sünnədən bəzi ayələrə dəlil gətiriblər. Məsələn, Qurandan bu ayəni dəlil gətiriblər ki, Mən sələqəkum fi səqar, sizi səqara, yəni cəhənnəmə nə saldı, onlar deyəcəklər ki, Ləm yəkum minəl müsallin, biz namaz qılanlardan deyildik. Və deyiblər ki, deməli, onların namaz qılmamaları cəhənnəmə girmələrinə səbəbdir və hədislərdən Bəzi hədisləri dəlil gətiriblər. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kişi ilə küfr və ya şirk arasında sədd namazdır. Kim onu qılmasa, küfr etmiş olar. Və s. və ilə axır. Və namazı tərk edəni kafir görməyən alimlər də təbii ki, öz növbələrində təkfir edənlərin gətirdiyi bu ayələrə və bu hədislərə cavab veriblər. Deyiblər ki, məsələn, ayədən məqsəd bu deyil, belədir. Və hədisdə ki, namazı tərk edən küfr edər, orada küfr böyük küfr deyil, kiçik küfrdür. Necə ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur, Mən hələfəli qeyrillə fəqəd əşraq, kim Allahdan qeyrisinə and isə o şirk etdi, o demək deyil ki, müşrik oldu, çünki kiçik şirkdir. Hər bir halda onlar da öz növbəsində bəzi dəlillərə dayanıblar və bu fikir bir ixtilafdır. Ona görə kimsə namazı tərk edəni kafir görürsə, o namazı qılmayanı təkfir etməsi ilə xavaric olmaz və ya kimsə namazı tərk edəni təkfir etmirsə,
o da təkfir etməməsi ilə murci olmaz. Çünki bu ixtilaf əhl-i sünnənin öz arasında olan ixtilafdır. Alimlərdən yürür söhbət. Bu əhl-i sünnətin öz arasında olan ixtilafdır. Və əhl-i sünnə ilə bidət əhli murciələr və zəlalət əhli xavaricilər arasında olan ixtilaf deyil. Qardaş, bir sual edin. Bəyək siz deyiniz ki, namaz qılmayan kafir deyil də, belə bir ifadə etməkdiniz. Dedim ki, alimlər məsələdə kirəyə bölünüb, bəziləri belə deyib, bəziləri belə. Biz hansı rəyə baxaq? Mən... Allahın bu... Mən insanlara... Əgər o mən baş əydim, Allaha baş əymirsə, namaz qılmırsa... Yox, bu məsələyə emosiyayla yanaşmaqdır. Mən baş əydiyimi o... Yox, namaz qılmırsa... Səbirləxi. Əl bir insan Allah olsa, bir insan namaz qılır. Oruç tutmursa, o da Allahın əmrinə baş əyməli. İndi mən deyim ki, o necə olur ki, Allahın Qurandakı əmrinə əməlləmədi, kafirdir, məsələn. Və mən deyim ki, bir insan namaz qılır, zəkat vermir. Quranda demək olar ki, 100-ə yaxın ayədə namazla bərabər zəkat verin. Hətta bəzi alimlər deyib ki, Allah Azzə və Cəllə Quranda namaz, zəkatı namazdan ayırmayıb. Və aqimus sələ və atu zəkə. Və aqimus sələ və atu zəkə. Namaz qılın, zəkat verin. İndi deyim ki, zəkat vermədi, kafir mi oldu? Yəni, bu məsələyə təbii ki, emosiyayla yanaşmaqdır. Və bu, hökum məsələsidirsə, mən burada heç bir insana deyə bilmərəm ki, filan rəisiz. Təbii ki, deyə bilmərəm. Amma mən deyə bilərəm ki, məsələyə elmi yanaş. Belə yox ki, bu mənə daha uyğun gəlir, mənim nəfsimə belə xoşdur, daxil yoxdur hansı rəydir. Amma öz rəyimi soruşsan ki, sən hansı rəydəsən, mən namazı tərk edən alim, namazı tərk edəni ki, kafir görmürlər, o alimlərin rəyi bu məsələdə daha haqlı bilirəm. Haqlıdır. Namazı tərk edəni kafir görməyən alimlərin rəyini bu məsələdə daha haqlı bilirəm. Və mən cümhur ulemanın rəyindəyəm. Hansı ki, alimlərin əksəriyyəti bu rəydə olur. Qardaş, siz onun bir şey başlayalım, bu dində biraz xərdədir, bunu sağlıq, məsələ, bilirsiniz, dedi. Biraz umumu qayda. Bir var fərdi, o onun deyil. Bir dənə deyək, namaz qılmayan deyiləndir. Başqa cür çəkdirəm. Namaz qılmayan adam nə cür məsələsən? Adam var ki, namazı qılmır, bütün küfür içindən. Axı, bir dənə cür istəyirəm, axı. Ya mən başa düşmürəm. Ya mən danışdıqlarım başa düşmür. Başa düşmür. Ya da ki, cür istəyirəm. Sakit olun bir dənə. Sakit deyək. Baxın, axı, bu bilsiz nədəndir, qardaşlar? Bu kitab oxumamazlığın nəticəsidir. Bu kitab oxumamazlığın nəticəsidir. Və bu nəsihətdir yalnız. Nəsihət edirəm. Ən birinci öz nəfsimədir. Bax, əxi, biz küfürdən danışmırıq. Yəni, biz bir insanın şirk küfür etməsindən biz mücərrəd olaraq namazı tərk edəndən danışırıq. Namaz qılmayandan danışırıq. Məsələn, bir insan deyir ki, bax, bir insandır, qardaş, namaz qılmır. Məsələn, dinə istehza eləyir. Allah subhanət olan söhür. Məsələn, gedir filan dağ üçün onun adını çəkib qurban kəsir. Deyəm, qardaş, sən özə namazı tərk edən hükmünü soruşmursan. Sən məndən 10 dənə şeyin hükmünü soruşur. Biz bu şeylərdən danışmırıq. Biz danışırıq namaz qılmayan. Bir insan namaz qılmır. Namaz qılmadığına görə baxa, mən demədim gedib pirdə qurban kəsdiyinə görə. Mən dedim ki, namaz qılmadığına görə kafir deyə yox. Söhbət budur. Amma sən deyirsən ki, bu insan tutaq ki, filan küfürləyir filan. Biz artıq namazı tərk edənin hökmü nədir? Bu mövzunu qoyduq qırağa. Özü biz başqa mövzudan gəlir danışaq. Biz danışırıq bir insan namaz qılmadığına görə təkfir edilir ya. Yəni, məsələn, bir insan tutaq ki, niyə görə mən bunu dedim? Bir insan namaz qılan bir insan. Fərz edəyək. Quran-ı kərimi cırıb, yəni bilir ki, bu Qurandır, zibilliyə atsa. O insan kafir deyə yox. Kafirdir. Axı, namaz qılır. Deməli, biz artıq burada namazdan danışmadıq. Biz danışdıq Quranı cırmağın hökmü nədir? Biz bundan danışmırıq. Biz danışırıq namazı tərk etdiyinə görə. Namaz qılmır. Bu əməlinə görə. Məsələ aydın oldu. Biz bundan danışırıq. Yəni, namaz qılmayan tövhid əhli. Qardaş, namaz qılmayan tövhid əhli ehtiyac yoxdur bu ləfzdə. Bu artıq ləfzləri, qardaş, gətirmək ehtiyac yoxdur. Biz xristiyandan danışmırıq. Biz yahudidən danışmırıq. Biz müsəlmandan danışırıq.
Təbii ki, istər namaz olsun, istər oruc olsun, istər zəkat olsun. Bütün bu şəri məsələlər kimin üzərindədir? Müsəlmanın yoxsa kafirin? Qutardı. Biz müsəlmandan danışırıq. Biz müsəlmandan danışırıq. Və biz danışırıq bir insan namaz qılmadığına görə təkfir edilir ya yox. Namaz qılmayan kafir deyə yox. Yəni, məsələ budur. O, bu məsələdə mən cümhur üləmanın rəyini daha haqlı bilirəm. Ki, namazı tərk edən kafir deyil. Yəni, namazı olan, olmayan kimsə daxil ola bilər, yoxsa ki... Bu məsələ yəni, o alimlər ki, namazı qılmayanı kafir görməyiblər, onlar deyiblər ki, istər namaz qılmayan olsun, istər oruç tutmayan olsun, istər yəni, fərzləri yerinə yetirməyən və istər böyük günahları edən, yəni, şirk və ya küfür deyilsəniz ki, onu dindən çıxaran, o Allahın istəyi altındadır. Allah Azza və Gəllə istəsə, əff eləyər, rəhməti ilə cənnətinə salar və dəlil gətiriblər bitaqətisini, hansı ki, qiyamət günü bir şəxs gətiriləcək, 99 sicili olacaq, yəni, günahlarla dolu 99 əməl dəftəri. Və hər dəftər gözünün gördüyü son həddəcəndir. Sağ tərəfdə bir dənə səhifə belə yoxdur. Bir dənə səhifə belə yoxdur. Yəni, insan bir dənə əməli yoxdur. Namaz, oru, heç nə yoxdur. Və tərəziyə qoyulanda bu tərəfə bir kağız atılar və açıb baxarlar ki, lə iləhə illallah. Və Allah Azza və Gəllə rəhməti ilə onu əff eləyər, cəhənnəmə girmədən cənnətə girər. Və ona qura bu alimlər deyiblər ki, bu cür insan Allah Azza və Gəllənin istəyi altındadır. Birinci bu ayəyə görə, İnna Allaha la yəxfiru an yüşrəkə bihi və yəxfiru mədunə zəlikə limən yeşə. Kim Allaha şərik qoşarsa, Allah onu bağışlamaz. Bundan başqa günahları istədiyinə bağışlayar. Və deyiblər ki, belə bir insan Allahın istəyi altındadır. Və onlar deyiblər ki, bu insan iki haldadır axirətdə. Ya ola bilər, Allah Azza və Gəllə onu rəhməti ilə əff eləyər, cəhənnəmə girmədən birbaşa cənnətə girər, dəlil gətiriblər bu bitaqətisini. İkinci də ola bilər, cəhənnəmə girsin və sonra əzab çəkib, Allah subhanət Allah cənnətinə salsın, onda da gətiriblər Əbu Said Əl-Xudrinin şəfaət hədisini. Hansı ki, hədisdə gəlir? Axırda namaz qılanları çıxaracaqlar, ən axır-axırlarda. Sonra cəhənnəmdən elə qisim insan çıxacaq ki, namaz qılmayanlardır. Yəni, orada artıq namaz qılanlar, cəkət, namaz qılanlar gəlir. Çünki hədisdə gəlir ki, möminlər deyərlər ki, qardaşlarımız cəhənnəmdədir, hansı ki, bizimlə birlikdə namaz qılırdılar. Və bu hədisdən, bu ləfsdən görünür ki, onlar namaz qılanlar idi, cəhənnəmdə namaz qılanlar. Gedib onları çıxararlar. Və sonra növbəti dəfə gedəndə artıq namaz qılmayanlar, yəni artıq orada namaz ləfsi gəlmir, fəqət qəlbində xardal dənəsi qədər imanı olan möminlər çıxararlar. Və ən sonda mələklərin, möminlərin, peyğəmbərlərin şəfaətindən sonra qalar Ərhəmur Rahimin. Rəhm edənlərin ən rəhimlisi olan Allahın şəfaəti, hansı ki Allah Azza və Cəllə cəhənnəmdə yanıb kül olmuş. وَلَمْ يَعْمَلْ لِلَّهِ خَيْرًا قَطْ Allah üçün heç bir əməl etməyən bir zümrəni çıxarar və rəhməti ilə bağışlayıb cənnətlə salar. Və bu və bu, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisidir. Və bu, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisidir. Səbir. Əgər kim bu hədislərə qarşı üzünü turşudursa, Allah Rasulunun sünnətinə qarşı çıxan şəxsdir. Bu, Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisləridir. Və bu hədislərin səhiliyində bütün hədislər ittifak edir. Bütün alimlər ittifak edib bu hədislərin səhiliyində ki,
Allah Azza ve Celle. Allah Azza ve Celle. Hədisi təkrar deyirəm. Hədisi təkrar deyirəm. Şəfaət hədisini. Möminlər deyəcəklər ki, yaxşı, bu söz kimin sözüdür? Əlinin sözüdür? Vasifin sözüdür? Muhammed sallallahu aleyhi və əlihi və səlləmin sözüdür. Allah Azza ve Celle buyurur, ey iman edənlər, Allah və Rasulunun sözünün qabağına söz gətirməyin. Şeyh İbn Hüseymin deyir, üzr istəyirəm, düzdür, bu ayə də var, mən başqa ayə demək istəyirdim. Yə eyyuhəlləzinə əmənu, lə tərfa'u əsfatəkum fəvqə səvtin nəbi. Ey iman edənlər, Allah Rasulunun səsindən səsinizi yuxarı qaldırmayın. İbn Hüseymin deyir ki, bu ayənin aktuallığı hükmü qüvvədən düşmüyor. Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında onun səsindən səsini yuxarı qaldıranlar bu ayənin hökmünə girirdilərsə, vəfatından da sonra sünnətinə qarşı səsini qaldıranlar da həmin ayənin hökmündədir. Və möminlər deyəcəklər, dua edəcəklər, bu möminlərin şəfaatidir. Ki, ya Rab, bizim qardaşlarımız oradadır, hansı ki namaz qılanlar cəhənnəmdədir. Bizimlə birlikdə namaz qılırdılar, oruç tuturdular. Allah Azza ve Celle icazə verəcək onları çıxartmağı. Və bir neçə dəfə möminlər cəhənnəmə gedib gələcəklər. Və ən axırıncı gedəndə orada namaz qılanlar ləfsi gəlmir. Hədisdə gəlir ki, qəlbində xardal, xardal bir istənədir. Yəni, hətta hədisin axırında gəlir ki, xardal da gəlmir. Gəlir yarım xardal. Ən axırda bilirsiniz nə olacaq? Zərrə bilirsiniz nədir? Bu atom zərrəsi olur, gözə də görünmür. Toz var, tozdan da oyanası. Qəlbində zərrə qədər imanı olanı Allah Azza və Cəllə icazə verəcək, oradan çıxarmağa. Möminlərin şəfaati ilə, mələklərin, peyğəmbərlərin şəfaati ilə çıxacaqlar. Və Allah Azza və Cəllə deyəcək, hədisdə gəlir ki, hər kəs şəfaat edəndən sonra qalacaq rəhm edənlərin ən rəhimlisi olan Allahın şəfaati. Və Allah Azza və Cəllə cəhənnəmdə ləm yə'məl lillahi xayran qat Allah üçün heç bir əməl etməyən və yanıb kül olmuş bir zümrəni çıxaracaq və boyunlarında boyunbağ olacaq ki, Allahın azadlıları və utanacaqlar ondan. Allahın rəhməti ilə o da onlardan götürüləcək. Və kim Allahın rəhmətinə səs sala bilər? İbn-i Qeym Rahmə Allah deyir, xavaricilərdən danışanlar. Deyir, o tayfa Allah Azza və Cəllərin rəhmətinə səs çəkmək istəyən tayfadır. Sələfdən diqqətlə dinləyin, baxma ki, bu rəy məqbul rəy deyil. Sələfi alimlərdən bəzi alimlər olur. Baxına, bilətçilərdən demirəm. Sələfin günəşlərindən, hansı ki, yəni, sələfin qaymaqları, alimlər olub ki, deyiblər, cəhənnəm fanidir. Cəhənnəm ən axırda fani olacaq, əbədi deyil. Sələfdən deyiblər. Burayı məqbul deyil. Burayı mərcuh rəydir. Rədd olunur. Quran və sünnəyə müxalifdir. Biz bundan danışmırıq. Biz bundan danışmırıq. Biz ondan danışırıq ki, baxın, bu sözü deyən alim sələfin cahili deyil, sələfin alləməsidir. Yaxşı, onu bu sözü deməyə vadar edən nədir? Allah Azza və Cəllənin sonu görünməyən geniş rəhmətinə valih olması. O deyib ki, hətta cəhənnəm Allah Azza və Cəllənin rəhməti qarşısında acizdir. Xəta eləyib. Amma xətası gör, gör biz xətası. Hətta baxma ki, alim xəta eləyir. Hətta xətasın biz danışanda insanda başqa cür bir reaksiya olur ki, gör hətta insan alim nədə xətaya düşür. Allahın rəhməti onu hansı xətaya aparıb çıxarır. Baxma ki, məqbul rəy deyil. Təkrarlayıram. Quran və sünnəyə müxalif batil rəydir. Söhbət ondan gedir. Söhbət ondan gedir ki, alimi bu rəyi deməyə sövq edən nədir? Allahın rəhməti. Bu namazı tərk edəni kafir görməyənlər dəllidir. Yaxşı,
Amma qaldı ki, biz əməl etməli deyirik. Yox. Söhbət ondan gedir. Söhbət ondan gedir ki, bu uxravi məsələlərdir. Biz uxravi məsələlər barədə hökm vermirik. Kim cənnətə girmədən, cəhənnəmə girmədən cənnətə girəcək? Kim cəhənnəmdə əzab çəkəndən sonra cənnətə girəcək? Biz niyə görə əməlləyirik? Biz birincisi ona görə əməlləyirik ki, yəni bu söz ki var, onda əməlləməyir. Bu sözü təbii ki, yəni cahil insan deyər. Baxın, o alimlər ki, burayda olublar, diqqətlə dinləyin, o alimlər ki, burayda olublar, ha? Yəni hansı ki, yəni namazı tərk edən kafir görməyiblər. Onlar özlər əməl məsələsində hamımızdan güclü olublar. Namazı tərk edəni kafir körənlərdən də güclü olublar əməldə. Əməldə onlara çatan olmuyor. Kim İmam Məlikə çatdı bu əməldə? Və ya Şafiyə? Nonsu namazı tərk edən kafir körməyir. Hə? Söhbət əməl... Biz niyə görə əməlləyirik? Bu sələfin etiqadıdır ki, biz qorxu və ümid arasında yaşayırıq. Biz xavarizlər kimi qorxu içərisində, murciyələr kimi, sufilər kimi ümid içərisində yaşamırıq. Biz qorxu və ümid, xov və rəca içərisində ortasındayıq biz. Bu sələf hər şeydə orta olduğu ki, bunda da biz əməlləyirik. İlləl-ləzînə əmən və əmilu salihət. O kəsələr ki, iman edib, salih işlər görərlər. Biz əməl edirik. Vuruşuruq, çalışırıq. Nəyə görə? Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisinə görə. Hətta yarım xurmana da olsa özümü cəhənnəmdən qurtar. Hətta yarım xurmana da olsa. Biz buna çalışırıq. Əməl. Ki, ən birinci Allah Rasulunun şəfaətinə nail olaq. Ən birinci o neçə min insan, hansı ki, cəhənnəmə hesabsız girəcək onlardan olaq. O da olmasa, heç olmasa sonra bir təhər girək. Cəhənnəmin üzünü görmədən. Sıratdan yaxşı keçək. Əməllərimiz niyə görədir? Biz insanlar üçün qorxuruq ki, heç olmasa günahları da olsa, heç olmasa cəhənnəmdə əbədi qalmasın. Bu əməllər buna görədir. Biz uxran məsələlərdən danışmırıq. Kim cənnətə hesabsız girəcək, kim hesab verib girəcək, kimin hesabı ağır olacaq, kim cəhənnəmə girəcək, sonra cəhənnəmdən çıxıb cənnətə. Biz uxran, biz bilmirik. Bu Allahu ələm. Allahu ələm və ələ. Allah ucadır və ən doğrusunu biləndir. Biz fəqət deyirik ki, Allah azza və cəllə rəhməti bu cür genişdir və bax, bu cür insanlar olacaq. Adi bir də misal deyim. Əməl. Baxın. İbn Əbil-İz Tahavin şərhində məsələn ki, gözəl şərh eləyir. Baxın. Hələ məsələ əməl edib etməmək məsələsi deyil. Ola bilər insan dağ boyda əməlliyə qiyamət günü üzü aşağı cəhənnəmə girər. Yəni məsələ tək əməldir mi? Yox. Hələn biz məsələləri qəlbə qaytarsaq ki, əməllər niyyətlərə görədir, ixlas və s. ortaya başqa şeylər çıxacaq. Yəni, söhbət əməl söhbətidirsə, yaxşı. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. Hədisi Müslim rəvayət eləyir. Buyurur. Üç şəxsdən danışır Allah Rasulü qiyamət günü. Allah yolunda döyüşən mücahid, gözəl Quran oxuyan qari, elm əhli və malını Allah yolunda xərcləyən şəxs. Üçü də cəhənnəmə girəcək. Mücahid cəhənnəmə girəcək. Gözəl Quran qarısı cəhənnəmə üzü aşağı, üzü yerinə sürtlənərək cəhənnəmə girəcək. Üzü atılacaq. Öz xoşuna yuxarı tutub atılacaq. Əməl. Məsələləm, əməl məsələsi deyil. Əməllədim, qurtaldım. Bu dəlildir ki, sələfin etiqadından bir xəbəri. Sual. Kim öz əməli ilə cənnətə girəcək? Heç kəs. Bunu beyninizə salın. Heç kəs öz əməli ilə cənnətə girmir. Bu sələfin etiqadıdır. Hər kəs Allahın rəhməti ilə cənnətə girir. Əməlimizə qalsa, əməlimizə qalsa və biz əməlimizə qalsa, hesabı qalsa, biz cənnətli deyirik. Günahlarımızı onun müqabilində qoysaq. Biz Allahın rəhmətinə ümid bağlamışıq, əməlimizə yox. Allahu akbar, kəbira.
Fəqət əməllərimiz Allahın rəhmətini qazanmaq üçün bir vasitədir. Fikir verəndə bu hadisə üzrə aşağı cəhənnəmə girəcəklər. Hansı ki, əməl deyiblər. Niyə görə? Allah subhanahu taala deyəcək ona. Deyəcək ki, sən nə üçün vuruşdun? Nə üçün Quran oxudun? Nə üçün xərclədin? Deyəcək ki, sənin üçün. Allah azza və cəllə buyurur, yalan danışdın. Sən etdin ki, sənə desinlər gözəl qarisən, köməksən, maşallah vuruşansan. Get gir cəhənnəmə. Hədis səhihdir Müslimdə. Əməl kifayətdirmi? İnnəməl əmal binniyyət. Əməllər niyyətlərə görə. Ona görə ixlas. Allah azza və cəllə ayədə nə buyurur? Fikir ver ayə. Və mə umiru illə liya'budullaha muxlisina lehuddin. Ayənin ləfsi tərcüməsini eləyim. Allah sizə ibadətə əmrləmir. Ayənin ləfsi tərcüməsini deyirəm. Və mə umiru Allah sizə əmrləmir. Allah sizə ibadətə əmrləmir. Hansı ibadəti? Hansı ki ona xalis şəkildə olmayıb. O ibadəti sizə əmrləmir. Allahın əmrlədiyi ibadət, ona görə ibadətin əsli nəyə qayıdır? Qəlbə. Ona görə iman əsli odur. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, qəlbdə bir ət parçası var. Əgər o salamat olsa, bütün bədən salamat olar. Və izə fəsədət, fəsədəl cəsədə kullu. Və o ifsad olsa, bütün cəsəd ifsad olar. Ələ və hiyəl qalb. Diqqətlin, o qalbdir. Ələ və hiyəl qalb. Diqqətlin, o qalbdir. Ona görə insan birinci qəlbini islahdan başlamalıdır ki, əməlləri də islah olsun. Və ixlas elə bir şeydir ki, dağ boyda əməl edərsən, qəlbindəki riyaya görə əməlin olar heç. Və kiçik bir əməl edərsən ixlasa görə, dağ boyda qabağa çıxar. Kiçik əməlləri böyüdən və böyük əməlləri kiçildən niyyətdir. Nə üçün bidət əhlinin əməlləri qiyamət günü çırpılacaq sifətlərinə? Etiqadlarına görə. Batil etiqadlarına görə əməlləri məqbul deyil. Və xülasə, Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisi, Abu Davud sünənində rəvat elədi, Həsən hədislərdəndir. İki şəxsin müqayisəsində fikir verir. Və sonra Allah azza və cəllə rəhmətinə baxın. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, əvvəlki ümmətlərdən iki şəxs var idi. İki qardaş. Biri günah üzərində müçtəhid idi. Günah üzərində çalışqan. Bizim dilləcəm vurub sən idi. Kefqom. Kef əhli. Günü zina ilə və s. Yəni, bunun başı ayılmırdı. Belə deyək. Yəni, asi, Allah azza və cəlləyə qarşı, asi günah əhli biri. İkinci, ibadət üzərində müçtəhid, çalışqan, həssas. Və həmin abid, abid, yəni bizim dildə dediyim ya, abid. İbadət əhli. Güclü ibadət əhli. Bir gün onun günah üstündə tutur və deyir ki, etmə, nəsiyyət eləyir. İkinci dəfə günah üstündə tutur, deyir, etmə, nəsiyyət eləyir. O da deyir ki, məni burax, yəni, Allah ilə öz arama, yəni tərk ilə məni. Qulaq açmır ona. Həmin abid ona hökum verir. Uxravi hökum verir, ahirət hökumu. Gör nə deyir? Deyir ki, vallahi, Allah səni bağışlamayacaq və cənnətinə salmayacaq. Peyğəmbər sallallahu aleyhi və səlləm qiyamət günü bu iki şəxsdən danışır. Hədisi rəvayət ilə Abu Hüreyrədir, Həsən hədisdir, Abu Davudun sünənidir. İki şəxs gətiriləcək. Allah Azza və Cəllə birincisi abidə deyəcək. Elmim səndə idi, hardan bilirdin ki, bağışlamayacam. Qüdrətim səndə idimi ki, gücüm çatmayacaq onu cənnətmə salmağa. Və əmriləcək cəhənnəmə salmağa olmalı. Abidi. Gör nə deyəcək? Asi insana deyəcək ki, get, gir cənnətmə rəhmətimlə. Hədisi rəvayət ilə Əbu Hüreyrə nə deyir? Sahabə.
Abu Hurayra deyir ki, o adam bir kəlmə dedi. Hansı ki o kəlməsi ilə dünyasını və axirətini təmiz məhv elədi. Bir kəlmə insanı cəhənnəmə atdı. Ona görə İbn Əbil-İz Tavin şərhində deyir, deyir, insan oturub düşünəndə ki, bir zinakar qadın ayaqqabısının içində bir itə su verməsi ilə Allah onu cənnətə salacaq. İnsan deyir, Allah azza və cəllə rəhmət qarşısında dəhşət. Buxarı və Müslim rəvayət edən hədislərdəndir. Zinakar qadının heyvana rəhməti ilə. Nə deyirsən buna? Ona görə insan əməlinə güvənməsin. Və bizi cənnəti salan öz əməlimiz olmayacaq. Biz Allah azza və cəllə rəhmətinə ümid bəsləyirik. Və əməl edirik. وَلَا تَمُوتُنَّ إِلَّا وَأَنْتُمْ مُسْلِمُونَ Və müsəlman olaraq ölün əmrinə görə də əməl üzərində sabiti Allahın rəhməti ilə və dua edir ki, Allah azza və cəllə bizi salih əməl üzərində və sünnət üzərində sabit eləsin. Hər bir halda dediyim məsələ, yəni yenə də deyirəm, təkrarlayıram, dediyim məsələ, hansı ki namazı tərk edən kafir deyə yox, alimlər arasında ixtilaflı məsələdir. Yəni də təkrarlayıram, bəzi alimlər kafir görür və cümhur üləmə kafir görmür. Və salam. Fəqət o alimlər ki, namaz qılmayanı kafir görməyiblər. Məsələn, İbn Həzim, məsələn, İmam Zəhəbi və qeyirlər. Yəni, namaz qılmayanı kafir görməyiblər. Onlar kitablarında deyiblər ki, yəni o alimlər ki, namaz qılmayanı kafir görməyiblər. Dəxli yoxdur, onları görə namazı qılmaması adam öldürməsindən, zina etməsindən də betərdir. Yəni, zina etməsi, adam öldürməsi ondan yaxşıdır. Yəni, namaz qılmama, yəni, şirkdən sonra ən böyük günahlardandır. Baxma ki, təkfir eləməyib, amma deyib ki, şirkdən sonra ən böyük günah odur. Hətta insanın zina etməsi və uğurluq eləməsi ondan yaxşıdır. Yəni, nisbətdə, demir, o yaxşı əməldir. Nisbətdə, yəni, namaz qılmaması zina etməsindən yetim malı yeməsindən betərdir. Çünki ibadət Allahın haqqıdır. Yetim malı yemək isə yetimin malını ödəmək yetimin haqqıdır. Sən tutaq ki, yetim malını yeyirsənsə, yetimin haqqına girirsənsə, Allaha ibadət etməməklə Allah azza və cəllə haqqını ödəmirsən. Ona görə cəhənnəmə girməyə səbəb olan ən birinci amillərdəndir. Namazı tərk eləmək. Namazı tərk eləmək ən böyük günahlardandır. Yəni, zinadan, adam öldürməkdən, yetim malı yeməkdən, bütün böyük günahlardan ən böyük günah namaz qılmamaqdır. Bəli. Bir sual verəmişsən. Günümüzdə olan bu. Və cəhənnəmə girməyə ən birinci səbəbdir. Və Allah Azza və Cəllənin ən birinci soruşacağı əməl. Necə hədisdə gəlir ki, ən birinci namazdan soruşacaq və ondan sonraki sorğu-sual namazına görə olacaq. Aydındır. Ona görə hətta qiyamət günü olan sorğu-sual belə namaza bağlıdır. Və ən birinci soruşulacaq sual da namazdır. Ona görə namaz dinin dirəyidir və İslamın asarıdır. Və Allah Azza və Cəllənin şəhadət ləfsindən sonra əmr etdiyi ən böyük fərzdir. Və Allah Azza və Cəlləyə qarşı şirkdən sonra ən böyük asılıdır. Fəqət alimlər ixtilaf edirlər hökmündə. Tərk eləyən bu dünyada kafir deyə yox. Qutardı. Bundan söhbət gedir. Əgər, axı, əgər. Bu başqa sualdır. Buyur, söz bitmə. Söz bitmə. Tamamla. O demirəm, o dövlət işləməyə nə əlaqəsi var? Yəni ki, haqqı düzünü demirlər ki. Nə məsələ? Nə məsələ? Nə, yəni haqqı demirlər, nə? Ümumi danışmağı çox şeydir. Nə? Ki, yəni ki, kafir hökmü vermir. Hansı məsələdə? Allah hökmü ilə məhkəm verir, mən sən ondan kafir vermirsən, o çıxır. Yaxşı. Onda Şafi dövlət işləyir, qardaş, mən demirəm, məsələ. Mən demirəm, burada dörd nəfərim. Yox, mən qardaşla bir şey demirəm.
Asif buraydadır, Vasif buraydadır, Əli buraydadır, Vəli buraydadır. Mən deyirəm ki, Abu Hanifə buraydadır, Şafi buraydadır, Malik buraydadır. Problemdir ki, Şafi də görür problemi. Mən nə niyə yaxşımsam? Sən demirəm, yəni o sözü deyənə deyirəm. O sözü deyənə. Yəni, gör, təfəkkürə bax. Adam düzdə canı yanır ki, gör, insan necə formalaşır. Yenə də problem nədir? Bu insan, vallahi, necə Şeyx Albani sözü var, deyir, biz bu insanların şəxsiyyəti barəsində pisləndə deyil. İnsandır. Ola bilər, özünə görə bir oğlandır, necə deyirlər. Şəxsiyyəti barəsində pisləndimiz yoxdur, Albani deyir. Bizim onlar barəsində olan pisləndimiz elmləri barəsindədir. Cahildirlər. Bu cür insanlar ömürlərində bir dəfə kitab almayıblar əllərinə. Bu insanlar elmin dadını yoxa, iyini bilmirlər nədir. Bu insanlar cahildirlər. Cahil. Qutardır, cahil. Mən başqa şey demirəm. Yəni, ən sadəsini demirəm, elmdə cahildir. Mən demirəm, fitnəkar və s. demirəm. Cahil. Bu insan fiqihdən demirəm elmi, fiqihdən bəsit, uşaq anlayışı ilə bir anlayışı olsaydı, bu insan ömründə bir dəfə fiqih kitabı açıb oxusaydı, bu insan görən, görərdi ki, bu məsələdə alimlərin kürəyi var, o boyda alimlər deyib ki, namazı tərk edən kafir deyil, insan heç vaxt, heç vaxt dilini açıb deyə bilməzdi bu sözü. Bu insan bunu niyə görə deyir? Bax, mən sizə deyim. Bu insana çatdırıblar ki, bu insana çatdırıblar ki, bu insana belə çatdırıblar, bu insana çatdırıblar ki, deməli, namaz qılmaya kafirdir və bütün alimlər bunu da icmali və bugünkü tələbələr bunu gizlədir. Təbii ki, bu insan, demirəm məni dinlə, onu dinlə, bunu dinlə, heç nə. Sən bu götürsə bir dənə fiqh kitabını, istədiyi fiqh kitabını, ürəyi istəyən fiqh kitabını, ad demirəm, ürəyin istəyən fiqh kitabı əlinə götürsə, namazı tərk edənin hökmü bölünü oxusa, gedib bu sözü onu deyəni darağına, ağacına çəkər. Ki, bizi niyə aldatmasan? O gəlib məndən hesab soruşmaz. Əksinə gəlib məndən halallıq istəyər. Ki, qardaş, haqqı var Allah, başımı alladıblar. O gəlib həmin insanı darağı, ağacına çəkər ki, ay, zalim, niyə bizə zülm eləmisən? Niyə bizə aldatmasan? Çox olub belə. İhlasla.com saytı tərəfindən təqdim olundu.